Azərbaycanla döyüşməkdən qorxur, amma Rusiyaya müharibə elan edib. Ermənistan Azərbaycanla döyüşməkdən qorxur, amma Rusiyaya müharibə elan edib. Lakin gələcək hakimiyyət təkcə Rusiya ilə deyil, İran, ABŞ, Fransa, Hindistan, Çinlə də danışmalı olacaq. Yeni Sabah az Qafqaz infoya istinadən xəbər verir ki, bunu Ermənistanın ilk baş naziri Vazgen Manukyan müxalifətin İravanda keçirilən mitingində deyib. O, Ermənistanın hazırki hakimiyyətinin xarici siyasətini sərt tənqid edib. Onun fikrincə, hakimiyyət Rusiya ilə Türkiyə arasındakı yaxınlaşmanı nəzərə alaraq öz maraqlarından çıxış etməli, o anda vəziyyətin təhlükəli olduğunu anlamalı və bu vəziyyətdən ya itkisiz, ya da itki ilə çıxmalı idi. Lakin tam əksi oldu. Ermənistan Rusiyaya müharibə elan etdi, lakin Rusiya kimi bu regionda gücü olan, vəziyyətə təsir edə bilən ölkələrlə danışmağı bacarmaq lazım idi. Paşinyanın arvadının işçisi Qarabağdan gələnləri hədələdi. Ermənistan baş naziri Nikol Paşinyanın arvadının adı daha bir qalmaqalda hallanıb. Global Info az xəbər verir ki, bu barədə PAS qəzeti yazıb. Belə ki, bu dəfə qalmaqalın mərkəzinə adı açıqlanmayan və baş nazirin arvadının işçisi kimi təqdim olunan şəxs düşüb. Artıq Qarabağa qayıdan ermənilər hökumətdən yardım almaq istəyirlər. Bununla bağlı müəyyən planlar da mövcuddur. Ancaq Anna Kopyanın işçisi olduğu bildirilən şəxsin erməniləri təhdid etdiyi və onları bu yardımdan məhrum etməklə hədələdiyi bildirilir. O, hətta Qarabağı tərk edərək Ermənistana yollanan bəzi ermənilərin adını qara siyahıya salmaqla hədələyib. İravanda narazılıq, Qarabağdan köçənlər istəmirlər. Qarabağdan çıxan ermənilərin bəziləri paytaxt İravanda məskunlaşıblar. Global Info az xəbər verir ki, bu barədə Sis Masis yazıb. Bildirir ki, sözü gedən ermənilər xüsusən məskunlaşmaqda çətinlik çəkirlər. Ev tapmaqda çətinlik çəkənlərə daha bir zərbəni isə elə öz həmyerlər vurublar. Belə ki, İravanda 120 min drama ev kiraya götürən Qarabağdan qayıtmış erməni qadın 3 gün sonra yenidən ev sahibinin gəldiyini və bu dəfə məbləğin 160 dram olduğu söyləndiyi bildirilib. Ermənilər belə halların son günlər tez-tez yaşandığını qeyd ediblər. Xatırladaq ki, Ermənistan hakimiyyəti Qarabağdan gələn ermənilərin sərhədyanı bölgədə məskunlaşmasını, paytaxtda mümkün qədər az narazı insanın olmasını istədiyi yerli mətbuatda yazılmışdı. Qarabağdan köçən ermənilər bu ölkədə yerləşdirilə bilər. Qarabağı tərk edən ermənilər Kipr'də yerləşdirilə bilər. Global Info az xəbəri verir ki, bu barədə Kiprin Xarici İşlər Nazirliyinin bəyanatında qeyd olunur. Bildirilib ki, Kipr ermənilərə hər cür yardım göstərməyə hazırdır. Hətta zərurət olacağı təqdirdə ermənilər bu ölkədə də yerləşdirilə bilərlər. Artıq Qarabağı geri qaytarmaq mümkün deyil. Konkret az xəbər verir ki, erməni bloger Mika Badalyan belə deyib. O bildirib ki, geniş miqyaslı etirazlara və Paşinyanın devrilməsinə ehtiyac yoxdur. Nə üçün? Birincisi, onu əvəz edəcək vahid namizət yoxdur. İkincisi, biri olsa belə, ondan Qarabağı geri qaytaracağını gözləyəcəklər ki, bu da mümkün deyil. Buna görə də hər şey olduğu kimi qalmalıdır, deyə Badalyan əlavə edib. Separatçı liderlər Bakı ilə danışıqlar aparır ki, bizə icazə verin. Hazırda Xankəndi şəhərində bir neçə yüz nəfər erməni qalıb. Ermənistan mediası yazır ki, onlar Qarabağdan sonuncu çıxacaq polis və xilas edicilərdir. Qarabağın keçmiş rəhbərliyi Bakı ilə danışıqlar aparır ki, onların da getməsinə icazə verilsin. Arkadi Qukasyan, Bako Sakyan və Arayi Karutunyanın Azərbaycan rəhbərliyinin onların bölgəni tərk etməsinə ümid bəslədikləri qeyd olunur. Ermənilər Azərbaycan pasportu üçün müraciətə başladılar. Miqrasiya xidmətinin ilk iş günü. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərin Azərbaycan cəmiyyətinə dayanıqlı reinteqrasiyasının təmin edilməsi və Azərbaycan dövlətinin himayəsindən istifadə etmələrinə imkan yaradılması məqsədi ilə Qarabağ bölgəsində sosial-humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli üzrə işçi qrupa həmin şəxslərin hüquqi statusunun müəyyən olması ilə bağlı verilən müvafiq tapşırıqlar çərçivəsində Dövlət Miqrasiya Xidmətinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları Qarabağ İqtisadi rayonunda fəaliyyətə başlayıblar. Musavat.com xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Prezidenti Administrasiyasının məlumat yayıb. Dövlət Miqrasiya Xidmətinin əməkdaşları Qarabağ bölgəsində yaşayan erməni sakinlərin ilkin qeydiyyatına dair müraciətlərin yerində qəbul edilməsi və bununla əlaqədar maarifləndirmə tədbirlərinin yerində təşkili Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları isə sakinlərin
sosial humanitar ehtiyaclarının müəyyənləşdirilməsi ilə bağlı fəaliyyət göstərirlər. Reinteqrasiya prosesinə qoşulmaq məqsədi ilə ilkin qeydiyyat üçün müraciətlərin qəbulu Dövlət Miqrasiya Xidmətinin əməkdaşları tərəfindən Xankəndi şəhərində yerləşən keçmiş polis binasında aparılır. Həmçinin ilkin qeydiyyata dair müraciətlərin qəbulu və qeydiyyata alınma prosesi Dövlət Miqrasiya Xidməti tərəfindən bu məqsədlə yaradılmış xüsusi portal reintegration.gov.az vasitəsilə elektron həyata keçirilir. Dövlət orqanları əməkdaşlarının bölgədə fəaliyyəti Qarabağda yaşayan erməni sakinlərin yerli cəmiyyətə reinteqrasiyasının daha sürətli həyata keçirilməsinə, həmçinin sosial humanitar ehtiyaclarının qarşılanmasında səmərəliliyin yaratılmasına imkan yaradacaq. Separatçıların təbliğatçısı artıq İrəvandadır. Qarabağdakı keçmiş qanunsuz terrorçu xontanın keçmiş ambutsmanı separatizmin əsas təbliğatçılarından olan Artak Beqlaryan artıq İrəvandadır. Axaraz xəbər verir ki, bu barədə o, özü sosial səhifə hesabında yazıb, Beqlaryan Laçın sərhəd keçid məntəqəsindən necə keçdiyi haqda heç bir məlumat verməyib. Rusiya 200 ildən sonra Cənubi Qafqazı itirdi. Telegraf.com xəbər verir ki, bunu rusiyalı politolog Stanislav Belkovski deyib. Ekspert Rusiya prezidenti Vladimir Putinin Ermənistandan çox Azərbaycan və Türkiyə ilə əlaqələrə üstünlük verdiyini söyləyib. O, bunu Ermənistanın mövcud hakimiyyətinin qərbpərəst olması ilə əlaqələndirib. Belkovski hesab edir ki, Robert Köçəryan və ya Serj Sarkisyan hərbi cinayətkarlar Ermənistanda hakimiyyətdə olsaydı, Putinin bu ölkəyə münasibəti fərqli ola bilərdi. Politoloq qeyd edib ki, Azərbaycanın son antiterror tədbirləri zamanı Rusiya Ermənistanın prosesə müdaxilə edəcəyini gözləyib. Kreml son hadisələrlə bağlı hesablamalarında Ermənistanın öz silahlı qüvvələri ilə Qarabağa müdaxilə edəcəyini düşünürdü ki, bu da Azərbaycana Ermənistan ərazisinə girmək üçün hüquqi imkan verəcəkdi. Kremlin hesablamaları özünü doğrultmadı. Rusiya isə Ermənistanı itirdi. Bütün hekayə budur. Biz 200 ildən sonra Cənubi Qafqazı itirdik. Ermənistan müxalifətinin İrəvanda təşkil etdiyi nümayişlərə toxunan Belkovskinin fikrincə, Paşinyanı devirməsi planı ictimaiyyət arasında o qədər də populyar deyil. Nümayişlərin təşkilatçılarının bəlli proqramı ümumiyyətlə konkret fəaliyyət planı yoxdur. Ermənistanın Rusiyaya qarşı çıxmasının sonu müharibədir. Ermənistan Respublikasının müttəfiq dövlətə qarşı çıxmasının alternativi müharibədir. Konkret az xəbər verir ki, bu sözləri Ermənistanda Milli Birləşmə Partiyasının sədri keçmiş deputat Artaşes Geqamyan deyib. O bildirib ki, Ermənistan Rusiya ilə strateji müttəfiqliyini əbədiləşdirməlidir. Buna görə də siyasətçilər və siyasi qüvvələr üçün müvafiq resurs bazalarının yaradılmasını səfərbər etmək lazımdır deyə Geqamyan əlavə edib.